Xəstə bizə 2 gün bundan öncə klinikamıza ağır vəziyyətdə kəskin qarın diaqnozu ilə daxil oldu. Xəstə ilkin müayinə aparıldı, kompleks tədbirlər aparıldı. Xəstə diaqnozunu dəqiqləşdirmək məqsədi ilə diagnostik laparoskopiya götürüldü. Bu məqsəddə anesteziyoloji uzman tərəfindən müayinə olundu. Anesteziyoloji əks göstəriş olmamadığına görə xəstə cərrahi əməliyyat otağına verildi. Laparoskopla qarın boşluğuna girildi. Diagnostik laparoskopiya zamanı qarın boşluğunda diametri 20-nin 15-ə olan retroperitoneal nahiyədən qaynaqlanan böyük həcmli bir törəmə aşkarlandı. Bu törəmənin qaynağının eyni zamanda yumurtalıq kistasına invaziya etdiyi də aşkarlandı. Bu məqsədlə xəstədə törəmənin tam çıxarılması, sol yumurtalıq kistasının çıxarılması və xəstədə bədxəssəli şişə şübhə olduğunu nəzərə alaraq omentum mayorunda çıxarılması və limfa disseksiya aparmasına qərar verildi. Əməliyyat çox uğurlu keçdi. Hal-hazırda xəstə cərrahi şöbədə servizdədir, yeriyir, vəziyyəti kafidir. Allahın köməyindən sabah evlərinə tabuc olacaq.